بسم الله الرحمن الرحيم. رواية الليرشي أبو قلابة عبد الله بن زيد الجرمي رحمه الله demiştir. Mömin qardaşın barəsində sənə xoşa gəlməz bir xəbər söyləsələr, onun üçün üzr axtar. Əgər üzr tapmasan, öz-özünə de, ola bilsin ki, qardaşımın üzrü var, mən bilmirəm. Əbu Qiləbə rahiməhullah demək istəyir ki, Allahdan qorxan mömin adam dedikodulara yox, dəlillərə əsaslanmalıdır.